Salam. Mən bu gün jilet başlamışam toxumağa. Böyük adam razmeridir. Eh, yəni iri adamın razmeridir. Bunun naqşını çəkib sizə atmışam. Yəni bu naqşını göstərməyə ehtiyac yoxdur. Arxa hissəsində mən toxumuşam ki, yəni bunun arxa hissəsini toxuya-toxuya çəkmək yenə də deyirəm artıqdır. Çünki qabaq hissəsini çəkib göstərəndə qol yeridir. Eee, çiyindir. Qabağın jiletin qabaq hissəsini göstərəndə toxuya-toxuya göstərəndə eyniylə həmin toxunuşdur. Ona görə mən arxa toxmuşum seçmirəm. Sadəcə e, boyun göstərirəm. Arxa hissəsi. Arxa hissəsində güllə hesablayım. Arada qıraqlarda 8 dənə sağda toxunuşdur. 8 dənə bucur yan-yana. Bucur 8-dən də arağa ortada 4 dənə buna. 4 yox. 8 nəmə 1 2 3 4 5 6 7 8 dənə naxış gedir. Nax hər naxışında arasında 4 dənə bucur sağda toxunuş gedir. Bucur hesablam deyim sizə ə mən indi bunun qabaq hissəsini toxumağa başlayıram. Bir də 4 dənə 8 dənə arxada naxışdır. Mən bunun qabağını isə 4 dənə 1 2 3 3 4. 4 naxış götürəcəm. 4 naxışı götürəndən sonra qıraqlarında bucurlarında bu 8 dənə saya toxunuş eləyəcəm. Qabaq hissəsində isə bir jilet bütün həməşə qabaq hissəsi arxa hissəsindən biraz böyük olmalıdır. Ona görə 4 naxışdan sonra bucur əlavə. Nazil yox. 4 naxışdan sonra yenə də burda 4 dənə 4-ü nəvəsə 8 dənə yaxa. E, bu saya yaxadan qoyacağam toxunuşdan. İndi mən helmləri atıram. Helmləri atanda yenə də deyirəm sayla atmağa ehtiyac yoxdur. Atacaqsınız heylmənə tutacaq su toxuyub dörd xal naxışı toxuyandan sonra yenə keçətəcüz bu hissəyə. Tam yarıda ortaya. Dörd dənə naxış vəzəy vurandan sonra əlavə 10 dənə də burada qısa bu yə toxuyandan sonra 10 dənə. Aşağı qalan kehilməklər olacaq. Qarda toxunur. 12. Budur heylmələri atmışam. Təxmini tuturam. Bilirəm ki, limələrim artıqdır, burada uzunluqdur əvvəl bucur 3 dənə 3 sıra e, bucur sayə toxuyandan sonra naxışa keçəcəyik. Sayalarımı toxuyum, sayaları toxumağı da bilirsiniz. Amma yenə də göstərim bir fürs ilinə. 3 başına bir dəfə dolub 1 2 3-ü qoyub 4-cüdən başlayırıq toxumağı. 4-cüdən tutubsa da iminin başına yenə e, e, sağı doluyuruq milçəni. Yenə də bucur sayaq, bucur toxunub başa gedəcək. Yəni toxuyandan sonra əlavə bir dənə də bucur ilmək atmırıq. Çünki artıq olur o aralar boş görsənəcək. Və bucur, sadəcə bucur. 3 sıra bucur sadə yan-yana Enmələrdən keçib toxuyacağam. Bucur 3 dənə bucur saya toxuya-toxuya gedəcək. 3 sıra bucur saya toxuyacağam. Demə toxuyub 3 sıra səhnə toxuyub yenə gələcəm. Mən 3 sıramı toxudum. Sadəcə burada göstərmək istəyirəm yaxa, yaxa və göyür hissəsini. Naqışları videoda yenə də deyirəm çəkmişəm. Bilirsiniz bu naqış toxumağı, onun üçün naqışların toxunuşun. Burada ehtiyac görmürəm göstərməyə. Sadəcə başlanğıcı. 3 ilmək toxuduq. Mənim başını dolayırıq. Bir şeyi göstərim ki, b b hissədən keçirib toxmaq lazımdır. Bunu keçirib ikincidən. Nəyə görə ikincidən toxuyuruq? Görürsüz qırağı necə düş-düşür. Qayıdıb gəlir yelməyi toxuyanda bunun təpə hissəsi ilə götürəcəksiniz ki, qırağlar bucur düz alınsın. Səliqəsiz görünməsin. Mən yaxa hissəsinə 10 dənə sadə yəni toxunuş toxuyuram. Ondan sonra maşına keçəcəm. 10 dana bunun yaxa hissəsidir. Mən bu düymə yeri qoymayacam heç bir tərəfdən. Yox, düymə qoymayacağ yaxasında. Sadə bir broşka və ya xod e, toxunma ip qoyub bir yerdə bağlanacaq. indi naqışların yerin qoymağa başlayırıq. Yəni milçinin başına sapı doladıq 1 2 3-cüdən bu hissə. Üçüncüdən başlayırıq toxumağa. gəldik yaxa hissəsinə çatdıq. Mən indi burda yaxan azalma hissəsindən başlayıram. Bu manjet hissəsindən yox, manjetin içəri qıraq hissəsindən başlayıram. Bu miyaxasını azaltmaq üçün əvvəl bir yün lətəklərini sayını azaldacaq ki, biyolo azaldanda birdən burda qırış və yaxud nə isə başqa bir forma alınmalıdır. Mən belə 6 ilmək içinə toxumayacam, 3 ilmək toxuyacam. 3 ilməyi toxuduq. keçdik mm, toxudum axı. Nə görə birdə 3 ilmək un toxudum. Bənə yavaş-yavaş tiyin hissəsinə qədər azaldıb yavaş-yavaş başa -yavaş -yavaş qədər çatdırmaq. Birdən azaltmaq istəmədim yaxası. Ay maraqət görsə bu nəsinə. Amma siz əgər istəyirsiniz, yaxanın, yaxa hissəsinin ə e, yaxısı dördbucaq formada azalsın, görsənsin. Siz onu bir hissədə, beşdə də. Bu hissədən hissədə kəsib, yəni e, kəsib bu hissə, bu hissədən pramoy, bu yerindən başlaya bilərsiz. Beş hissədə yaxa dayanacaq. Yaxa kvadrat formasında gedəcək. Mən bunu düzəltməyəcəm. Yavaş-yavaş siliklərə yer xalsın. Çiyinə doğru azal-azala -azala essin. Yəni istəyəsiz o formada da eləyə bilərsiniz. Ya da jiletin kvadrat yaxası toxunmaq üçün əgər maraqlı olub, sizə maraqlı gəlirsə necə, yazıb bildirərsiz. Mən onu da sizə çəkib kanala qoyaram. yaxaşsa sinə əl e, qol yerinin hərmaxa his, e, hissəsi eyni qaydada eyni qaydada deyəndə qol yeri vırılan vaxt yaxanı da mən o yəni sıradə vururam ikisi də eyni vaxtda başlayır e, vuruno qol yeri ilə yaxasını eyni vaxtda başlayıram bir sıradır əvvəlində yaxası toqiyə mən arxa ol yerinə çadan hissəsində də qaydanda ol yerim var burda qol yerim vərcəm saxladım göstərirəm görürsüz qol yerində naxışın üstün üst işte hissəsini görürsüz mən başlamışam birdən düzə salmışam naxışı e, birdən qaydandır həmin hissəsidir bu yenə də mən toxuyuram və görürsüz birdən düzə salmaq üçün naxışın iynəyirik İlmənin başına birdə dolanırıq. Sadəcə həmin yerdən gördüz. Düzləşdirməyə başlayıram. Düz susmuş beləcəyə yəni düzləşir toxunışın qoy e, bir də göstərəm görürsüz burada dalğavari getdiyinə görə nəxir. Pias bu toxunışdan üst tərəfə çıxır. Ona görə mən buranda düz toxudum, yenə gəldim bu. Bu belə qəra hissə. Buranı da bu nəxir. Bu e, bunla arpa olmaq üçün bu nəxirsin. Yenə yəni məni başına dolayırıq. Bildiyimiz qaydada. Cəlbə yenə yaxa səsinə çatdıq. Bir də 3 ilmək vermişdin. İndi isə bir də mən 1 ilmək vur. 1 ilmək urara. 1 ilmək vurduqdan sonra yenə həmin o 3 dənə sadə ilməyi toxuyuram. Yenə həmin yerdə keçirdirəm keçirdim. Bir himmə idi. Yəni nə qədə şəməcə qovam eləyirik tox. Bu cür toxuna toxuna azalmamızı bu cür gülə gülə azaldı azalda çinəyə qədər gedəcək. Çinə çatandan sonra çinə çatandan sonra təkcə bu hissə, yaxa hissəsini, bu mənaca hissəsini əmələ toxuyacaqsınız. Düz. Tutursuz tək düz toxuyacaqsınız. Çeynə çatandan sonra bu 10 dənə ilmanı. Nəyə görə deyirəm? Bu çeynə çatandan sonra toxuyub boyun hissəsini Həmin yubə gəlib çatacaq yaxa hissəsindəki bu hissəyə. Buna əlavə bu 10 dənə ilməyə əlavə bu 10 dənə ilməyə əlavə toxuyacaqsınız bu hissədə. Toxub uzunluğunu baxacaqsınız bu hissədən. Bunun boyun boynunun arxa hissəsindən ta ki bu çiyinə çatana qədər toxuyacaqsınız. Bu hissədə birləşəcək. Toxub bitərəndən sonra o hissəni sizə göstərəcəm boyunun arxası üçün. E, əgər yarı yarı toxusuz burda piyaz tiçişi olacaq boyun arxasında. Onun üçün ehtiyac yoxdur uzun toxuyub. Bu tiçinin üstündə onsuz da tiçiş olur. Bu bir hissədə birləşəcək. Bir başqa burda bir şey bir çətinlik qalmadı. burdurum. Qol yerim vərcəm, saxladım, göstərirəm. Görürsüz, qol yerində naxışın üstün. Üst hissəsini görürsüz, mən başlamışam, burda düzə salmışam naxışı. Eee, birdən qaydandır, həmin hissəsidir bu. Yenə də mən toxuyuram. Və görürsüz, burda düzə salmaq üçün naxışı niyirük ilmənin başına bir də dolamırıq. Sadəcə həmin yerdən gördüz. Düzləşdirməyə başlayıram. Düzsüz bir yerləri kulyəyə düzləşdirirəm bu naxhışın qoy e, bir də göstərəm. Görürsüz burada dalğavari getdiyinə görə naxhış piyas bu toxunuşdan üst tərəfə çıxır. Ona görə mən buranı düz toxudum. Yenə gəldim bu. Bu belə rəqsə. Buranı da bu naxhışla e, bunla arpa olmaq üçün bu naxhışla. Yenə elimi başına dolayırıq. Bindiyimiz qaydada bu sıraya sıxırıq başa. sırada başa çıxdıq. Başlanıb başa çıxandan sonra mən bu tus. Bu yerin nağısı qırağı möhkəm bağlanmaq üçün də dediyim kimi yerinin ötürüb, bu yerinin qırağın düzləşdirmədən ötrüb bu cür toxulmuş yerəndi. Yand içətdi 4 dənə. Bu sıranın sayət uğunu yerə 1 2 3-ünü toxuduq. Yenə həmin qaydı ilə. Çi. Həmin qaydı ilə yeni naxışımıza başlayırıq toxumağa. Ayda da kol yerim, mən buradan qışlardan qaytarıq. Toxma. Burada da kol yerindən qırağıdır. Baxın, arxa hissəsini göstərirəm. Bu arxa hissəsini belədirsiz, görürsüz, yəni qaytada bağladım. Bu dirs, qalanı bu dirs toxunacaq. tutur. Düz toxuna toxunadı. Birdə bağlama hissəsi də bax görürsüz üstünə qoydum beləcə Bu bağlandı. Bura bizim o yerimiz olur artıq. Bir-bir hissədən də yavaş-yavaş toxuya-toxuya çıxacağıq. Belə göstərəm. Görürsüz bağladı. Kraq qorunur arxasında bucura bağlamışam qabaq hissəni də bu cür bağladım. Ta ki düz toxuyacağıq qol yeri başa çatana qədər. Yəni qırda üzüm yenə də deyirəm arxa hissələni çəkməyə ehtiyac yoxdur. Görürsüz bu onun hissəsidir. Sadə yenə düz bağlanıb. Yəni artıq nətər deyim, dəqiqələr tutur çox çəkəndə. Eyni şeydir, təkrar-təkrar çəkməylə ehtiyac görmədin. Sadəcə bu yax. Budur jiletimizin bitirdik. Gördüyünüz kimi mən budur yaxa sancaq eynə bir dənə sancaqın əlmirəğət e, düyməni xoşlayıram. Siz özünüz bildiyiniz kimi edə bilərsiniz. İstərsiz sancaq və ya düymədən istifadə edə bilərsiniz həcə. Hər toxunuşdan sonra yun saqları yumaq məsləhətdir. Sağ olun.